Xocavənd qəsəbəsində dezinfeksiya işləri gücləndirilib. Hazırda küçə və prospektlər xüsusi çiləyici aqreqatlar vasitəsilə yuyulur, yaşayış və inzibati binalar dərmanlanır. Beyləqan rayonu ərazisində yerləşən Xocavənd qəsəbəsində növbəti dəfə profilaktik tədbirlərə start verilib. Xüsusi çiləyici aqreqatlar quraşdırılan traktorlar küçə və prospektlərə səfərbər edilib. Gediş-gəlişin daha intensiv olduğu küçələrdə dərmanlama işləri aparılıb. Xüsusi məhlul vasitəsilə yollar yuyulub. Həmçinin park və meydanlarda da dərmanlama işləri görülüb. Dezinfeksiya işləri üçün canlı işçi qüvvələri də çalışır. Artıq dərmanlama işləri aparılması üçün bir neçə qrup yaradılıb və işlər plana uyğun olaraq yerinə yetirilir. Yaşayış binaları və həyətləri, idarə müəssisə binaları, eyni zamanda sakinlərin gediş-gəliş olaraq istifadə etdikləri ərazilər, uşaq bağçaları xüsusi məhlulla çiləyici aparatların köməyi ilə dezinfeksiya olunur. Parklarda, istirahət yerlərində, uşaq bağçalarının qarşısında, insanların çox toplaşdığı yerdə buna qarşı, koronavirusa qarşı mübarizəni gücləndirmişdi. Bu istirahət günündən asılı olmayaraq, hər gün koronavirusa qarşı mübarizədə Xocavənd rayonunun əhalisi maarifləndirilmişdi. Çox kommunal məsələ kombinatında işləri öz üzərinə düşən işlərin öhdəsindən gəlmək üçün gündəlik təmizliyə riayət edilməsi üçün öz işlərini günün tələbləri səviyyəsinə qaldırıb, o cümlədən sanitariya işləri ilə dərmanlanma, müxtəlif növ dərmanlanma işlərinin aparılmasında bu işlərə köməklik göstərir. Bu kimi tədbirlərin mütəmadi olaraq davam etdiriləcəyi bildirilir. Ayşə Məmmədli, Aydın Yavərzadə, Dünya TV.